Ermənistan ordusu 1992-ci il mayın 17-sində Şuşanın Turşu kəndi və Ermənistanın Görüs rayonu istiqamətindən Laçını işğal etmək üçün hücuma keçdi. Beləliklə Dağlıq Qarabağı Ermənistandan ayıran dəhliz açıldı. Bu isə Azərbaycanın yeni ərazilərinin işğal olunması üçün zəmin yaratdı. Çünki Laçın düşmən üçün Azərbaycanın strateji cəhətdən mühüm əhəmiyyət kəsb edən rayon idi. Ermənistan silahlı qüvvələrinin işğalı zamanı 264 nəfər şəhid olub, 65 nəfər girov götürülüb, 103 nəfər əlil olub. Rayonun 6 milli qəhrəmanı var. Rayon üzrə 1 yaşdan 16 yaşa dək mövcud olan 24.374 nəfər uşaqdan 18 nəfəri şəhid, 225 nəfəri əlil olub, 1071 nəfəri, o cümlədən 31 nəfəri hər iki valideyindən yetim qalıb. Rayonda mövcud olan tarixi, qədim mədəni və dini abidələr dağıdılıb. Bu ərazidə olan abidələrin əksəriyyəti Qafqaz Albaniyası dövrünün yadigarlarıdır. Alimlərimizin verdiyi məlumata əsasən, bu ərazidə olan Qafqaz Albaniyası dövrü abidələrinin bir çoxu bizim eranın xristianlıqdan əvvəlki dövrünə aiddir. Xatırladaq ki, rayonun ərazisində 200-ə yaxın tarixi, mədəniyyət və memarlıq abidələri, onlarla kurqan, qala tipli arxeoloji baxımından faydalı olan abidələr, çoxlu sayda qəbirüstü abidələr, stellalar, at, qoç fiqurları, süjetli daşlar, eləcə də bu ərazi çoxlu təbii sərvətləri, qiymətli mineral suları ilə zəngin idi. İşğal ilə əlaqədar rayona 7,1 milyard Amerika dolları dəyərində ziyan dəyib. Rayonun 65.507 nəfər əhalisi Azərbaycanın 59 şəhər və rayonlarına, Taxta Körpü qışlaqlarındakı 84 obaya məcburi köçkün düşüb. Hazırda ermənilər beynəlxalq hüquq normalarına, zəbt olunan Azərbaycan torpaqlarından Ermənistan qoşunlarının qeyd şərtsiz çıxarılmasına dair BMT-nin qətnamələrinə məhəl qoymayaraq Laçında qanunsuz məskunlaşma aparır.